Bugün Cəfər Cabbarlının Oqtay Eloğlu faciəsini öyrənəcəyik. Əsərin ideyası xalqa xidmət etmək əsas mənəvi borcdur. Buradan da göründüyü kimi əsərdə xalqa xidmət etməyin hər bir şeydən vacib olduğu vurğulanır. Əsər 6 pərdədən ibarətdir. Birinci pərdədə səhnənin arxasında Oqtayın bəzənəcəyi yer görünür. Aktyorlar Gavə pyesini oynamağa hazırlaşırlar. Bu vaxt Firəngiz rus dayəsi Nadiya ilə gəlir. Nadiya Aslan bəydən ehtiyat etdiyi üçün tamaşa başlandıqdan sonra gedib Oqtayı təbrik etməyə məsləhət görür. Firəngiz Oqtaydan daha utanmayacağını bildirir. Və bu vaxt biz əsərdə Oqtayın tamaşadan əvvəl çox çətin səhnə hazırlığını görürük. O, Rus teatrının aktrisası Tamaraya sözləri öyrədir. Tamara Rus olduğu üçün bəzi sözləri düzgün tələffüz edə bilmir. Belə sözünə bala deyə səslənir. Və daha sonra Oqtay Xaspoladla Şəkinskinin gəldiyini soruşur. Yəni gəlib gəlmədiyini soruşur. Dursun isə bildirir ki, onlar hələ gəlməyiblər. Və bu dəm Oqtay Xaspolad və Şəkinskini insanlıq göstərməməkdə qınayır və deyir ki, bu da insanlıqdır ki, cəmaatı dörd divar arasına doldur və özün də gəlmə. Mazandaranski gəlib antreprenyorun mənzil pulunu istədiyini bildirir. Rejissor Tabasaranskinin keyflənib yatdığı məlum olur. Yəni burada tamaşanın rejissoru Tabasaranskidir. O da keyflənib yatır və bildirir ki, mən rejissoram, hər şey cəhənnəm olsun, tamaşada oynanılmasın deyir. Biri qalxanın dəstəyinin, digəri parikin olmamasından gileylənir. Belə olan halda tamaşanın təxirə salınması fikri irəli sürülür. İlk olaraq Dursun bildirir ki, bu gecə heç bir şey çıxmayacaqdır, cəmaat da azdır, çarəsi yox, oyunu saxlamalıyıq. Lakin Oqtay onun fikrinə etiraz edərək bildirir ki, olmaz, xalqı oyuncaq kimi əldə oynada bilməzsiniz. Bugün saxlasaq sabah kimsə bu qapıdan içəri keçməz. Daha sonra Şaqqulu bildirir ki, oyunu saxlayaq, başqa çarə yoxdur. Yenə Oqtay olmaz deyir, xalqı çiyrindirirsiniz deyə Şaqquluya öz fikrini bildirir. Kassada pul olmadığı üçün Oqtay üzüyünü mənzil kirayəsinə verir. Bu dəm Şəkinski gəlib çıxır. Və Oqtay ona harda qaldığını soruşduqda Şəkinski bildirir ki, acından ölməyəcəyəm ki, sanki əlimə imperial filan sayacaqlar. Bunu eşitdikdə Oqtay, mən pul alıram, sən yox, işi boynuna götürmüsən, cəmiyyətdən utanmırsan, heç olmasa cəmaatdan, səhnədən utan deyir. Xaspolad da gəlib çıxır və Xaspolad deyir, Oqtay, valla, 1-2 orucum qalmışdı, bugün iftar açdım. Oqtay ona əsəbləşir, oruc sənin belini sındırsın və ona sözləri təkrar etməsini istəyir. Və məlum olur ki, Xaspolad sözləri də evdə unudub gəlmişdir. Və Oqtay ona bildirir ki, suflyordan sözləri alıb təkrarlasın. Xaspolad isə oynamıram deyir. Gül kimi əlimdə işim, alış-verişim. Biz burada görürük ki, Xaspolad alış-verişi tamaşada oynamaqdan daha üstün tutur. Və tamaşanın başa gəlməsi yalnız Oqtayın səyi sayəsində baş verir. Və Oqtay dekorasiyaları da özü qurub tamaşanın başlamasına işarə edir. Və bu zaman onun yaxın dostu olan Səməd bəy gəlir. Oqtaya bildirir ki, dünən anan bizə gəlmişdi. Yalvarıb məni göndərdi. Axı belə iş olmaz. Oqtay ona bildirir ki, istəyirsən sözlərinin hamısını əzbər söyləyim. Atandan sonra dükan bağlandı, malı dağıldı. Evə gec gəlirsən, çörək yox, bilmirəm, odun yox. Bunların hamısını deyir, mən bilirəm. Səməd bəy isə ona bildirir. Çoxda ki bilirsən, çarə ki etmirsən. Oqtay isə ona bildirir ki, mən qocaman bir xalqı, onun saadətini, gələcəyini 2 nəfər qadının istirahətinə fəda edə bilmərəm. Onlar səndən istirahət istəmirlər, deyə Səməd bildirir. Bir parça çörəyə nə deyirsən? Mən xalq deyə özümü şəhid edəcəyəm. Qiymət verən kimdir? Hətta doğma əmin bu gecə nişanlını özgəyə verdi. Mən arvad tumanı geyən bir adama qız vermərəm. Oqtay isə ona bildirir ki, mən heç bir şey istəmirəm. Mən bu yola gəlirkən xalqımdan altın taclar gözləmirdim. Mən o şeyi gözləyirdim ki, onu da alıram. Səməd ona etirazını bildirir. Mən də xalq üçün çalışıram. Cəmiyyət də, Upravada üzvəm. Fəqət elə işdir ki, adım, sanım, güzaranım. Yoxsa xalq, mən özümü unudacağam ki... Oqtay deyir, xalq və mən.
Bu iki söz bir yerə sığmaz. Ya mən ölməliyəm, mənim üçün xalq olmamalıdır, ya o olmalıdır, mən olmamalıyam. Mən baxdım, ikincini seçdim və o gündən Oqtay bir şəxsiyyət olaraq yoxdur. O, el oğludur. O, böyük bir vahidin kiçik bir parçasıdır. Səməd ona qubernatora Dilmanc lazım olduğunu bildirir və deyir ki, mən də səni təriflədim. Rüşdiyəni bitirmiş. Rusca, Azərbaycanca gözəl savadı. Budur, yalvarır ki, göndər gəlsin. Və bir də eşitmişəm ki, sən böyük bir pul ilə Rus səhnəsinə çağırılırsan. Get, həm təqdir olunarsan, həm də pulun. O vaxta qədər xalq alınarsa, işlər yoluna düşərsə, qayıdıb gələ bilərsə. Oqtay isə etirazını bildirir. Aldanırsan Səməd bəy, aldanırsan. Bunu bizim üçün kim edəcəkmiş? Başqalarında səhnə, mədəniyyət, hər şey var. Bizdə yox. Yaşamaq istəyirsə, yaratmalıyıq. 20-ci əsrin təkamülünə qarşı bu yazıq xalqı tək buraxıb qaçmağı kim özünə layiq bilirsə bilsin, mən bilmirəm. Oqtay, mən gedirəm. Ağlını başına topla. Həm çalışacaq, həm də ac qalacaqsan. Həm də xalq sənə güləcək, arsız, oyunbaz deyəcək. Səməd bəy, gedin, mən heç bir zaman sizə dəyməyəcəyəm. Mən bir mübarizəm, cəbhəm bu. Yolum görürəm çox ağır. Qoy mənə gülsünlər, anlamasınlar, söysünlər. Fəqət mən bu dərin uçurumları keçəcək, keçilməz dağları, sıldırım qayaları çeynəyib parçalayacaq və bu keşməkeşlər arasından bir səhnə, yoxdan bir var yaradacağam. Bacım da deyir, xalqdan biridir. Onları da xalq özü düşünər. Elə bu vaxt Şaqqulu qadınların da tamaşaya gəldiyini sevinclə bildirir. Mazandaranski əlində məktub Oqtayı axtarır. Və Oqtaya gələn məktubu ilk olaraq Mazandaranski açıb oxuyur. Məktubda yazılmışdır. Möhtərəm Oqtay əfəndi, məharətiniz məni çox sevindirir. Sizinlə görüşməyə müsaidə edəcək olursanız məmnun olaram. Və Firəngiz. Oqtay içəri daxil olur. Mazandaranski məktubu Oqtaya verir. Oqtay məktuba baxaraq söylə gəlsinlər deyir. Və Nadia ilə Firəngiz Oqtayın yanına gəlirlər. Nadia bildirir ki, biz Rus teatrına çox gedirdik. İndi 3 dəfədir ki, Aslan bəy bizi bura gətirir. İlk əvvəl qaçaqlara gəldik. Atası onu bura gəlməyə qoymur. Qardaşı gizlindən gətirir. Və o qədər sevinir ki, o gündən adınız dilindən düşmür. Və bildirir ki, Oqtay Karl Ruslardan daha gözəl oynayır. Bunları eşidən Oqtay çox sevindiyini bildirir. Və bildirir ki, zəhmətinə qarşı hər kəsdən töhmət görən zavallıları siz sevindirirsiniz. Daha sonra Firəngiz Nadiyanın israrından sonra yanında gətirdiyi çiçəkləri utana-utana Oqtaya verir. Və bildirir ki, mən hər dəfə sizin tamaşanıza gələcəyəm. Oqtay məmnun halda səhnəyə atılır.